Milletimizin, xalqımızın, insanımızın qəhrəmanlığıdır, fədakarlığıdır. Tarixə qızıl hərflərlə yazılan bir qəhrəmanlıq. Mən sizə tam əminliklə deyirəm ki, SSR-nin Sovet İmperiyasının 91-ci ilin yayında çökməsinin ən əsas səbəblərindən biri Moskvanın yanvar, 20 yanvarda bıraktığı səhv idi, Azərbaycan xalqına qarşı etdiyi cinayət idi. Oysa dağılası idi bu imperiya, amma o cinayət o imperiyanın dağılmasını bir mənalı elədi və sürətləndirdi. Tez. Allah şəhidlərimizə rəhmət eləsin. Bizim hamımıza güc-qüvvət versin ki, min bir əziyyətlə qurduğumuz dövləti hər zaman ayaqda saxlayaq. Bu dövlət xalqın dövləti olsun. Bu dövlətlə hamımız qürur duyaq. Şəhidlərimizin də ruhu şad olsun ki, bizim şəhidliyimiz bahasına qurulmuş bu dövlət doğrudan da Azərbaycan xalqına məxsusdur. Onun üçün Allah bizim hamımıza güc-qüvvət versin. Şəhidlərimizə Allah rəhmət eləsin.